Yavaş yavaş sevgin edebilirdim. Yavaş yavaş öyrəşirdim sənə mən. Göz yaşımı nəğmə nəğmə silirdim, şehir şehir ağlayım mı yenə mən? Qəlbim sənə daxmaymış, saray yox. Gedişinə baxıb, gülür fələklər. Bilməliydim, yerdə səndən haray yox. Gülüm, göydə yaşamır mı mələklər? Bir incimi, bir ləlmi sən demişdim. Sevincimdən sağı, solu unutdum. Onda sənə xoş gəlmisən demişdim. Qəfil getdin, yaxşı yolu unutdum. Sanma indi oxşamısan gözümü. Bir ömürdü səni sənsiz sevirdim. Gündə 100 yol qurban deyib özümü qiblə bilib yoluna yön çevirdim. Bel bağlama boş ümidə, gümana. İlqarımda görsən eyib, gülərsən. Asi çıxsam sən adlı din imana, öz dinindən döndü deyib, gülərsən. Ayrılığın üzü yansın, yamandır. Həsrət çəkən dil yangılı səs edir. Mən öləndə ağlamazsan, amandır. Bu şiiri oxuyarsan, bəs edir.